Şabranda narkotiklerin qanunsuz dövriyyəsi, saxlanılması və satışı ilə məşğul olan şəxslər tutulub. Rayon sakinleri Orxan Məmmədov, Elxan Məmmədov və Zaur Ağamaliyevin üzərindən yaşadıkları evlerden müxtəlif hükümlərdə küllü miqdarda heroin tapılıb. Onlar ifadələrində həmin narkotik vasitəni satmaq məqsədi ilə özlərində saxladıqlarını deyiblər. Faktlarla bağlı rayon polis şöbəsində cinayət işi başlanılıb, məhkəmənin qərarı ilə hər üç şəxsin barəsində həbs qəti imkan tədbiri seçilib.